Salam əziz izləyicilərim. Bugün mən çox yumuşaq, çox dadlı bir süd çörəyi reseptini sizlə paylaşacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına bunun üçün bizə lazımdır 200 qramlıq stəkandan 1 stəkan dolu ilıq süd, yarım xörək qaşığı quru maya əlavə elədim, 1 ədəd yumurta, 1 stəkan şəkər tozu, 80 qram kərə yağıdır yumuşaq halda, margarinlə də əvəz edə bilərsiniz, ya da ki duru yağı əvəz edə bilərsiniz. Yarım çay qaşığından az sar kök əlavə edirəm, zövqə görədir. Bir paçka vanil əlavə edirəm. Yarım çay qaşığından az duz əlavə elədim. Bunları qarışdırıram belə. Və 4 stəkan ələnmiş undur, 200 qramlı stəkandan, o da elir yarım kilo un. Hissə isə bura əlavə edirəm. Və xəmiri əllə yoğururam. Yumuşaq bir xəmir alınmalıdır. Xəmir bu cür olan vaxtında bura 2 xörək qaşığı duru yağ əlavə edib, xəmiri hardasa bir 3-5 dəqiqə yaxşı yoğurmaq lazımdır. Bir de deyim ki, ola bilər ki, süd olmasa, su ilə də bu xəmiri yoğura bilərsiniz. Qəşəng alınır onda da. Belə bir xəmir alınır, yumuşaq belə bir xəmirdir. Xəmirin üzərini örtürəm, qoyuram xəmiri acımağa. Haradasa 1 saata yaxın keçibdir, xəmiri tam da acıtmıram. Bir də tavaya qoyandan sonra qoyacağım acımağa deyib, xəmiri çox acıtmıram. Masanın üzərinə yerləşdirib yüngül bir kündə halına salıram xəmiri. Yayıram xəmiri bu cür. Adi 4 günç qabda da bişirə bilərsiniz. Böyük qabda da belə balaca belə yayıb da bişirə bilərsiniz. Bu qabın ölçüsü 32-dir. Yayıram və belə bir qaba belə yerləşdirirəm. Tam kənarlarını da belə qaba yayıb düzəldirəm. Formasını hər tərəfini bərabər yayıram. Və üzərini örtürəm, xəmiri qoyuram acımağa. Haradasa 1 saata yaxın keçməlidir. Ona görə şirin olduğuna görə burada 1 stəkan şəkər tozu var ki, tamı gözəl olsun deyə bu xəmiri haradasa tavaya yerləşdirən sonra 1 saat qalır ki, xəmir qəşəng acısın. 1 ədəd yumurtadır üzəri üçün 1 xörək qaşığı süd əlavə elədim. Və fırça vasitəsilə xəmirin üzərinə hər tərəfinə çəkirəm.
Bu cür yumurtanı çəkəndən sonra bir vilka ilə üzərini, zövqə uyğun üzərini belə bəzəyə bilərsiniz. Və üzərinə küncüt səpəcəm, çörək otu da səpə bilərsiniz. Mən adicə ağ bilə küncütü üzərinə səpirəm və sobaya qoyuram 200 dərəcədə, hardasa 40 dəqiqə ərzində tam bişir. Siz çörəyimiz tam bişibdir, sobadan çıxartmışam. İstidi qabdan çıxardıran tam soymalıdır. Çox yumuşaq, çox ətirli bir çörək alınıbdır, həm də özü də böyük bir çörəkdir. Mütləqdir, süd çörəyini əslində bugün bişirib səhərsi günə kəsəndə o vaxtı daha da hamar gözəl kəsilir. Amma mən hardasa soyubdur, 2-3 saat keçibdir, kəsəcəm indi. Nə qədər çox soyusa, daha da qəşəng, rahat kəsilir. Altı da qəşəng bişibdir. Dilimləyək çörəyimizi. Çox yumuşaqdır. Hazırlanması da çox rahatdır. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.